Rusiya Federasiyasının Başqırdistan Respublikasında 38 yaşlı sahibkar barəsində cinayət işi qaldırılıb. Publikas Rusiya kütləvi informasiyalarını istinadən xəbər verir ki, sahibkar 2009-2012-ci illərdə məktəbli qızları qarşı seksual hərəkətlərdə və onları zorlamaqda ittiham olunur. Bildirilir ki, kişi 13-16 yaşlı qurbanları sosial şəbəkələr vasitəsilə tapırdı. Məlumata görə, qızların əksəriyyətinin ciddi valideynləri var idi və onlara cib xərcləri üçün çox pul vermirdi və xeyirxah dayı qismində ortaya çıxan sahibkar qızlardan intim şəkillərini göndərməyini xahiş edir və bunun əvəzində onları yaxşıca mükafatlandıracağına söz verir. Daha sonra isə kişi məktəbli qızları evinə gətirir, şantaj yolu ilə onlarla cinsi əlaqədə olurdu. Sahibkar bunlardan bəzilərini videoya çəkib, valideynlərdən qorxan qızlar bu haqda danışmaqdan qorxurdular. Zərər çəkənlərdən yalnız biri polisə şikayət edib.